Bir digər sual, deməli, rulavoy kolonka ilə bağlıdır, sükanın idarə etmə sistemi ilə bağlıdır. Ən çox verilən sual mənim sükanım ağırdır, mənim sükanım getdiyi yerdə səs edir. Usta dedi ki, bunun saniklərini dəyişmək lazımdır, rem komplekt dəyişmək lazımdır, ondan sonra bu düzələcək. Bu düzdür mü, usta düz deyil mi? Sualınız belədir. Deməli, burada belə bir şey var. İlk öncə siz baxmalısınız ki, bu xətalar, bu problemlər nə vaxt əmələ gəlir? Ustaya gedirsiniz, deyirsiniz ki, bu belə bir şey oldu, mənim rulavoyumda, sükan sistemində belə bir səs əmələ gəldi, amma bunun ən gözəlini bilən sizsiniz. Məsələn, sual bir nəfər belə bir şey, hətta zəng eləmişdi, dedi ki, məndə belə bir səs əmələ gəlib, mən dedim ki, ustaya müraciət edin, baxsınlar. Sonradan deyir ki, mən bu maşının altın vurandan sonra belə bir səs əmələ gəldi. Yəni bu avtomobilin sahibi bilir ki, bu bir zərbənin nəticəsidir. Amma bunu usta bilmir. Bunu ustaya demək lazımdır ki, zərbənin nəticəsidir. İkinci bir şey deyil, usta o dəqiqə siz bu məlumatı deməyən kimi, usta o dəqiqə başqa-başqa şeylərdən şübhələnməyə başlayır və son variant deyir ki, rulavoy rem komplekti dəyişdirək. Rulavoy rem komplekti dəyişdirmək məsələsi belədir. Əksəriyyət maşında, bir çox maşınlarda rulavoyun rem komplekti olmur, salnikləri olmur. Əgər bunu istehsal edən ölkədə varsa, bu sadəcə müəyyən edilmiş qanunları pozur və onu istehsal edir. Nəyə görə bu olmur? Çünki rulavoy elə bir sistemdir ki, əgər o rem komplekt yığılırsa, yığılmaq səviyyəsinə gəlib çıxıbsa, deməli sizin rulavoyun içindəki val və digər sistemlərdə xarab olub. Deməli, bu salniklər əgər avtomobilin digər hissələrdə xarab olubsa, o zaman salnikləri dəyişməyin bir mənası yoxdur. Yenə həmin səs gələcək. Salniklər sizə nəyə kömək edir? Kömək edir ki, çölə yağ axmasın. Bir digər tərəfdən bu salnikləri usta deyir ki, məndə var, mən dəyişəcəm. Bu salniklər satılmadığına görə usta sökür, sistemi gedir o salniklərin ölçüsü ilə, məsələn, bir paltar yuyan maşın, bir qab yuyan maşın və yaxud da hər hansı bir texnikada istifadə olunan salniki baxır ki, eyni ölçülüdür, eyni radiusdadır, eyni qalınlıqdadır. Ondan sonra gətirir ora sizin rulavoy kolonkaya yığır və ondan sonra gəlib görürsünüz ki, rulavoy kolonka heç bir yağ axıtmır, hər şey idealli vəziyyətdədir, amma rolunuz ağır olacaq. Çünki o yiyinməni aradan qaldırmaq məqsədi ilə o aşağıdan rulavoy kolonkanı sıxılmaq yeri var. Oradan başlayır avtomobilin rulavoy kolonkasını sıxmağa və rul başlayır ağırlaşmağa. Rulda ağırlaşma elə rulavoy kolonkanın xarab olmasını göstərən siqnallardan biridir. Əgər bir avtomobil alırsınızsa və görürsünüzsə ki, onun rulavoyu rolu döndürərkən çox ağır gedir, yəni normadan ağır gedir, bilin ki, artıq bunun rulavoy kolonkasında hər hansı bir problem olub və onu bərpa etməyə çalışıb, amma alınmayıb. Rulavoy kolonkada salniklər dəyişilmir, yalnız o rulavoy kolonka özü bütöv şəkildə dəyişilə bilər. Salniklər dəyişmək yalnız yolda qəza törətməyə şərait yarada bilər və yaxud da aldatma xarakteri daşıya bilər. Yəni, qıraqdan baxanda görürsünüz, çünki bundan heç bir yağ axmır, amma bu sistemi tamamilə bərpa etmək gücündə deyil. O sistem xarabdır. Sadəcə elə bil ki, siz onu yalandan maskirovka edib, onun orasını burasını düzəldib. Məsələn, adətən bunu satmaq istəyən adam belə edir. Satmaq istəyəndə yağ axmasın deyə, rol heç olmasa dönsün deyə o tərəf bu tərəfə onu elə edirlər və onu satmağa hazır vəziyyətə gətirib çıxardırlar. Bir digər bir problem olur adətən rulavoy kolonkaların ağırlaşmasında və yaxud da sükanın ağırlaşmasında olur. Çox adam da elə bunun üzərindən keçir, rahatlıqla özü bu məsələni həll edə bilir. Məsələn, deyək, rulavoy yağının, rulavoy jitkisinin azalması. Çox adam buna fikir vermir, amma jitkislər hər 50 min kilometrdən bir tamamilə yerə tökülməlidir və tərəsi qoyulmalıdır. Əgər urivin aşağı düşübsə, o zaman ora hər hansı bir həmin o eyni ilə həmin jitkisdən əlavə edilməlidir. Amma 50 min kilometrə gedir. 50 min kilometr keçdisə, siz bunu tamamilə boşalıb yenisini tökməlisiniz. Çox adam deyir ki, mənim rulavoy bacokumda yağ var. Daha çoxsu da belə yoxdur. Deyir ki, aha burada yağ var, bu normaldir, ehtiyac yoxdur işte. Bəli, ehtiyac
yoxdur, orada yağ görsənir. Amma bu yağın da ömrü var. Yağ öz ömrünü keçəndən sonra sizin o dediyiniz rulavoyda düzgün yağlanmanı apara bilmir və sizdə yenə də getdiyiniz yer deyirsiniz ki, baxdım, gördüm ki, təzəyyətçi mənim maşınımda səs əmələ gəlməyə başlayıb. Bu, onun səbəbidir ki, sizin o rulavaya töktüyünüz yağ avtomobilin sükan sistemini qorumur və nəticədə yeyilmə sürətlənir və səs əmələ gəlir. Bunun da qarşısını almaq üçün hər əldə mümkün bir mütləq qayda yağı dəyişdirin. Və salam, ümumi götürsək bu rulavaya haqqında deyəcəklərimiz bu qədərdir. Sistemdə bir yağa baxırsınız. Salnikləri dəyişdirmirsiniz. Əgər salnik vırbutq olubsa, onda salnik xarab olubsa, onda bütün sistem birbaşa dəyişməlidir. Ondan sonra rulavoyu ömrü təqribən 200 min, 300 min kilometrdir. Minimum bu kilometrlərdə başlayır və bu kilometrlərdə əgər sizin avtomobili varsa və kimsə deyirsə ki, mən bunu eləyəcəm yeni kimi, bu yalandır. Artıq bu yeyilib və bunun geri dönüşümü yoxdur. Buna diqqət etməlisiniz. Bir də avtomobil alanda əgər görürsünüzsə ki, onun rolu ağırdır, artıq bilin ki, bu sükan sisteminin problemidir. Gələcəkdə bu sizə problem çıxartmağa çalışacaq. Onu da dediyim kimi, altdan onu tənzimləmə yerindən sıxırlar ki, səs əmələ gəlməsin, amma o getdikcə o sıxmaq da sıradan çıxır və nəticədə sizin avtomobil rulavoyu başlayır səs etməyə, döngələri səs edir və düz yolu da səs etməyə başlayacaq.